Xəbər verdiyimiz kimi, Azərbaycanda qızılcaya yoluxanların sayında artım müşahidə olunub. Səbəb isə uşaqların peyvənddən kənar qalmasıdır. Hətta bu xəstəlikdən ölüm faktları da qeydə alındı. Onu da vurğulayaq ki, bir müddət öncə Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kəmalə Ağazadə tərəfindən də sığınacaqda qızılcaya yoluxan az yaşlıların sayının artdığı məlumatı yayılmışdı. İctimai Birliyin sədri habelə həmin uşaqların xəstəxanada müalicə aldıqlarını qeyd etmişdi. Sığınacaqdakı az yaşlıların hazırki vəziyyətini öyrənmək üçün Kəmalə Ağazadə ilə yenidən əlaqə saxladıq. O, Misya TV-yə açıqlamasında bildirib ki, uşaqların vəziyyəti yaxşıdır. Şükürlər olsun ki, artıq bir nəfər də olsun xəstəxanada uşağımız qalır. Olmayıb. Hamısı artıq sığınacaqdadır, amma karantinləri davam edir. Artıq yəni sağalmaq ərəfəsindədirlər. Çünki digər xəstəliklərə yoluxmamaları üçün artıq gətirib sığınacaqda saxlayırıq. Karantin müddətinə də əməl edirik. Qeyd edək ki, təbibdən qızılca ilə bağlı ölkəmizdə son durumun stabil olduğu bildirilib. Zərin Tacmayız qızı Həsən Əsədov, Misya TV.